Adi günlərlə müqayisədə Qurban Bayramı ərəfəsində daha çox heyvan kəsimi və satışı həyata keçirilir. Kəsim məntəqələrində yaradılan şəraitlə tanışlıq məqsədi ilə media nümayəndələri üçün infotur təşkil olunub və bildirilib ki, baytarlıq arayışı olmadan heyvan kəsimi və satışı yol verilməzdir. Sujetimiz də var. Media orqanlarının nümayəndələri Xəzər rayonu ərazisində fəaliyyət göstərən stasionar kəsim məntəqəsində oldular. Qurbanlıq heyvanların qida təhlükəsizliyi tələblərinə uyğun sanitar qaydalarla kəsimi ilə bağlı məlumat verildi. Kəsim məntəqəsində gün ərzində 60 baş iri buynuzlu, 500 baş xırda buynuzlu heyvan kəsilir. Heyvanlar bir gün əvvəldən gətirilərək müayinə olunur, onlardan analiz götürülür. Qurban bayramı ərəfəsində bu kimi heyvan kəsimi məntəqələri tam gücləndirilmiş iş rejimində çalışacaq. Qida Təhlükəsizliyi Agentliyi isə yaxın günlərdə belə kəsim məntəqələrinin ünvanlarını açıqlayacaq. Hansı ki, belə kəsim məntəqələrində heyvan kəsimi tam baytarlıq sanitar qaydalarına uyğun həyata keçirilir. Heyvanların diri satışları həyata keçirildiyi yerlərdə də heyvanların kəsimi aparılması nəzərdə tutulmur. Burada əgər xüsusi şəraiti olan çadır tipli müəssisələr, kəsim yerləri təşkil olunmayıbsa, diri satış yerlərindən alınmış heyvanların kəsim müəssisələrində kətişi həyata keçirə biləcəklər. Respublikanın bütün rayonlarında kəsim yerlərinin müəyyənləşdirilməsi istiqamətində fəaliyyətlər həyata keçirilir. İndiyə qədər müəyyənləşdirilmiş yerlərin sayı təqribən 130-dan çoxdur. Bura həm diri heyvanların satışının, həm də heyvanların kəsiminin, eyni zamanda kəsiminin və satışının həyata keçirilməsi yerlərə aiddir. İnfotur çərçivəsində jurnalistlər üçün qida təhlükəsizliyi tələblərinə uyğun heyvan kəsimi və satışının həyata keçirilməsi mövzusunda təlim keçirildi və jurnalistlərə sertifikatlar təqdim olundu. Günay Bünyadzadə, Nurlan Ələkbərli, Əfsanə Mehdiyeva, Aslıq Xəbər.